Axtarışda olan qardaşlar saxlanılıb. Saxlanılan Şəmkir rayon Şişdəbpə kənd sakinləri Zaurb bəylər və Zabil Aslanov qardaşları cinayət məcəlləsinin 133 əzab vermə, 134 öldürməklə və ya sağlamlığa ağır zərər vurmaqla, hədlənmə 228 qanunsuz olaraq silah əldə etmə, başqasına vermə, satma, saxlama, daşıma və ya gəzdirmə maddələri ilə axtarışlı olublar. Polis əməkdaşları qardaşların yerini Bakı şəhərindən müəyyən edərək Bakı şəhər Nizami rayon polis idarəsinə gətiriblər. İdarədə onların üzərinə keç lərdən baxış zamanı narkotik maddədə olan metamfetamin aşkar olunaraq götürülüb. Faqla bağlı istintaq tədbirləri davam edir.